Salam hörmətli tamaşaçılar, cənab sədr, hörmətli media nümayəndələri. Hər birinizi ictimai televiziyada xoş gördük. Bu gün Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyinin sədri cənab Qoşqar Təhməzli media ilə üz-üzə olacaq və onu da qeyd edeyim ki, bugünkü verilişimiz 16 oktyabr Ümumdünya Qida Gününə təsadüf edir və son dövrlər cəmiyyətimizdə qida təhlükəsizliyi mövzusu kifayət qədər aktualdır və bu mövzuda geniş ictimai müzakirələr aparır və istədim ki, ilk sualımıza da bu mövzuda başlayaq. Qoşqar müəllim, ümumiyyətlə hazırki dünyamızda qida təhlükəsizliyi nə dərəcədə əhəmiyyət kəsb edir? Çox sağ olun, Mənsur müəllim. Mən də hər birinizi salamlayıram. İlk öncə onu qeyd eləmək istəyirəm ki, 16 oktyabr Beynəlxalq Qida Günü kimi təsis olunması 1945-ci ildə, həmin bu tarixdə 16 oktyabrda Birləşmiş Millətlər Təşkilatının Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı olan FAO-nun yarandığı gündür. Və bildiyiniz kimi FAO-nun əsas fəaliyyət istiqamətləri də çağdaş dünyamızda və yarandığı dövrdən etibarən dünyada ərzaq təhlükəsizliyi məsələsinin və eyni zamanda təmin olunmuş ərzaq üzərində qida təhlükəsizliyi məsələsinin təmin olunması kimi çox vacib bir sahəni əhatə eləyir. Hər il həmin təşkilat dünyada qida ilə əlaqədar bir tezislə irəliyə çıxırlar. Bu ilin əsas tezisi isə sıfır aclıq şüarıdır və həmin sıfır aclıq şüarı ilə FAO artıq ekspertləri tərəfindən müəyyənləşdirilibdir ki, əgər bu sahədə fəaliyyət göstərən beynəlxalq qurumlar öz fəaliyyətlərini mütəşəkkil şəkildə koordinasiya etsələr, onda 2030-cu ildə dünyada demək olar ki, aclıqla tamamilə mübarizə aparmaq mümkün olar. Ona görə də dünyada birinci ən əsas vacib məsələlərdən biri insanların, xüsusilə aclıqdan əziyyət çəkən insanların müvafiq olaraq qida ilə təmin olunması və ən ümumdə məsələlərdən biri də təmin olunmuş həmin qidanın istehlakçıya təhlükəsiz şəkildə çatdırılmasıdır. Və təsadüfi deyil ki, hal-hazırda çağdaş dünyamızda təəssüf ilə qeyd eləmək lazımdır ki, hər 9 insandan biri aclıq çəkir və bu təqribən artıq bu insanların sayı 1 milyarda yaxınlaşır. 800 milyonun üzərində olan bir rəqəmi əhatə eləyir. Və Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı isə öz qabağında belə bir vacib məsələni qoyubdur ki, 2030-cu ilə qədər bu sahədə fəaliyyət göstərən digər beynəlxalq təşkilatlar, o cümlədən UNICEF, Ümumdünya Səhiyyə Təşkilatı və s. digər əlaqədar beynəlxalq qurumlar koordinasiya eləyərək 2030-cu ilə qədər, bayaq bildirdiyim kimi, dünyada aclıq problemini bir dəfəlik həll edə bilsinlər. Qoşqar müəllim, bugün Azərbaycanda qurulan qida təhlükəsizliyi sisteminin əsas mahiyyəti nədən ibarətdir və ümumiyyətlə tarladan süfrəyə də prinsip özündə nələri ehtiva edir? Bildiyiniz kimi, Azərbaycanda qida təhlükəsizliyi agentliyinin yaradılması möhtərəm cənab prezidentin həyata keçirdiyi iqtisadi islahatlar dalğasının bir hissəsi kimi öz əksini tapmışdı. Qida təhlükəsizliyi agentliyi 2018-ci ilin yanvar ayından fəaliyyətə başlamışdı və həmin dövrün ərzində 6 ay ərzində həm hüquqi bazasının, həm də maddi-texniki bazasının formalaşması prosesi həyata keçirildi. İyul ayının birindən etibarən isə Cənab Prezidentin fərmanı ilə Qida Təhlükəsizliyi Agentliyi öz funksiyalarının tam həyata keçirilməsinə başlayıb və həmin dövrdən etibarən bu agentlik Azərbaycanda sizin dediyiniz kimi tarladan süfrəyə qədər olan qida zəncirinin bütün mərhələlərində bu ilkin istehsal, qablaşdırılma, saxlanma, daşınma, satış və ictimai yaşayış müəssisələrində qida təhlükəsizliyi üzrə dövlət nəzarətinin həyata keçirilməsi funksiyasını həyata keçir. Eyni zamanda Qida Təhlükəsizliyi Agentliyi Azərbaycanda baytarlıq, fitosanitar və qida təhlükəsizliyi sahəsində tənzimləmə işi ilə məşğuldur. Bu hansı anlama gəlir?
Azərbaycanda ixal və ixrac zamanı məhsullar üzərində istər baytarlıq, istər fitosanitar, istərsə də qida təhlükəsizliyinin nəzarət sistemi bilavasitə qida təhlükəsizliyi agentliyi tərəfindən həyata keçirilir. Qoşul məlumiyyətlə, qida təhlükəsizliyinin təmin olunmasında hər kəsin üzərinə müəyyən vəzifələr düşür. O cümlədən dövlətin də, sahibkarın da, istehlakçının da. Siz ümumiyyətlə, bax, bu üç amilin rolu necə görürsünüz? Çox vacib bir məsələdir. Ümumiyyətlə, bir məsələni qeyd eləmək yerinə düşər ki, qida təhlükəsizliyi çox mürəkkəb bir prosesdir. Dünyada elə bir ölkə yoxdur ki, 100%-lik qida təhlükəsizliyini təmin edə bilsin. Qida təhlükəsizliyinin təmin olunmasında dövlətin rolu əvəzsizdir. Bu sahədə nəzarət və tənzimləmə fəaliyyətini həyata keçirən bir neçə qurumun səlahiyyətlərini vahid bir orqanda cəmləşdirərək agentlik yaradılıb və bu agentlik bundan öncə bildirdiyimiz kimi artıq son 3 aydır qida təhlükəsizliyi siyasətini dövlətin təmsilçisi olaraq həyata keçirməkdədir. Bu sahədə sahibkarlığın rolu da əvəzsizdir. Burada mən bir haşiyəyə də çıxmaq istəyirəm. Ən əsas ümumdə məsələlərdən biri ondan ibarətdir ki, sahibkarlarımız bir məsələyə çox diqqət etməlidirlər ki, onların ölkədə istehsal etdikləri və ölkəyə ithal etdikləri və qida zəncirinin bütün mərhələlərində iştirak elədikləri bu proseslər zamanı onlar bilavasitə əhalinin sağlamlığına təsir eləyə biləcək bir fəaliyyət növü ilə məşğuldurlar. Çünki burada qida təhlükəsizliyi elə bir sistemdir ki, əgər ölkədə qida təhlükəsizliyi təmin olunursa, onun hər bir vətəndaşı bundan faydalana bilir. Yox, əksinə əgər təmin olunmursa, onda istənilən bir şəxsin süfrəsinə təhlükəli qida yol aça bilər. Hər bir Azərbaycan vətəndaşının haqqıdır ki, o istehlakçı kimi öz aldığı və istifadə etdiyi məhsulları tam əmin olsun ki, bu məhsullar onun və ailə üzvlərinin və gələcək nəslinin təhlükəsinə çevrilməyəcək. Ona görə sahibkarlıq strukturları özləri bu sahədə maariflənməlidirlər. Ümumiyyətlə, dünyada bu sahədə fəaliyyət göstərən şəxslər, mən bundan öncəki müsahibələrimin birində də bildirmişdim, üç qismə bölünür. Bunlardan biri ölkənin iqtisadiyyatında çox ciddi bir rol oynayan, ölkənin ixrac potensialında məhsuldarlığın artırılmasında xüsusi bir önəm daşıyan çox dəyərli iş adamlarıdır. Biz o tipdə olan iş adamlarının həmişə yanındayıq və istənilən məsələlərdə onlara dəstək göstərməyə, maarifləndirmə işlərini aparmağa, onların həyata keçirdiyi fəaliyyət növündə beynəlxalq standartların tətbiq olunmasında yardımcı olmağa hazırıq. İkinci qisim bu sahədə fəaliyyət göstərən şəxslər belə deyək də, bir qədər tənbəl mövqə tutan şəxslərdir. Bunlar kimlərdir? Bunların niyyətlərində hər hansı bir təhlükəli faktor yoxdur. Sadəcə bu adamlar bəziləri bilgisizlikdən, səriştəsizlikdən, digər bir qismi dediyimiz kimi tənbəllikdən onların fəaliyyəti nəticəsində müvafiq standartlar tətbiq olunmadığı üçün nəticədə həmin məhsul təhlükəli məhsula çevrilir və bu da nəticədə istehlakçının sağlığının pozulmasına səbəb olur. Biz bu şəxslərin də yanındayıq. Üçüncü qisim isə bunlar qəsdən məqsəd yönlü şəkildə təhlükəli qidanın əhaliyə çatdırılması ilə məşğuldurlar. Bu qisim şəxslərə qarşı biz bir dövlət orqanı olaraq kifayət qədər sərt və amansız bir mövqə tutmuşuq və getdikcə də bu mövqeyimizi daha da dərinləşdirəcəyik. Çox vacib məsələlərdən biri ictimai nəzarət məsələsidir. Hər bir Azərbaycan vətəndaşı bu pozuntulara qarşı barışmaz mövqeydə dayanmalıdırlar. Məsələn, deyək ki, götürək hər hansı bir ictimai yaşa məsələsini. Təəssüf hissi ilə qeyd eləmək lazımdır ki, bizim bu 3 ay ərzində fəaliyyət göstərdiyimiz dövrün ərzində ən standartlara uyğun olmayan sahələr bizdə ictimai yaşa sahələridir.
İctimai yaşa məhsələrimizin sahibləri məhsənin görüntü tərəflərinə çox ciddi fikir verirlər. Biz onun qida qəbulu zallarına daxil olduqda müasir, ən sonuncu innovativ tətbiq olunan belə metodlardan istifadə eləyərək orada biz dekor elementlərini görürük. Amma bunun arxa tərəfinə, mətbəxinə və insanların qidalanması üçün təhlükə yarada biləcək bir sahəyə keçdikdə orada heç bir sanitar gigiyenik qaydanın və standartın əməl olunduğunu şahidi olmur. İnsanlar belə bir ictimai hərəkətə qoşulmalıdırlar və bütün ictimai yaşa məsələlərində bilavasitə onlara xidmət göstərən personalda sual etməlidirlər ki, siz tibbi müayinədən keçmisiniz mi? Bir personalın çox böyük bir şənlikdə insanları çox ağır, arzu olunmaz xəstəliklə yoluxmaq imkanı yarana bilər. Ona görə də bu məsələdə əhalinin rolu danılmazdır. Birinci, əhali özü bu sahədə maariflənməlidir. Kütlə informasiya vasitələri, sizlər bu məsələdə dəstək olmalısınız ki, bizim əhalimiz bu sahədə çox ciddi maariflənə bilsinlər. Eyni zamanda ictimai nəzarət və qınaq. Qida Təhlükəsizlik Agentliyi çox, yəni uzun müddət deyil, təxminən 9 aya yaxındır rəsmi olaraq fəaliyyətə başlayıb. Agentlik olaraq siz qida təhlükəsinin formalaşmasında hansı işləri görə bilmisiniz və sizin üçün əsas prioritet istiqamətlər hansılar olacaq? Qida təhlükəsizliyinin ən əsas vacib məsələsi beynəlxalq standartlara uyğunlaşmasıdır. Dünyanın aparıcı ölkələrinin bu sahədə təcrübələrindən istifadə etmək lazımdır. Qida təhlükəsizliyinin ən əsas prinsipi risk əsasında nəzarət sisteminin həyata keçirilməsidir. Nə deməkdir risk əsaslı nəzarət sisteminin həyata keçirilməsi? Bizim sizinlə danışdığımız qida məhsulları əsasən 3 qrupa bölünür. Bunlar yüksək riskə daxil olan məhsullardır. Bunlar heyvan mənşəli məhsulları əhatə eləyir. Bura daxildir ət məhsulları, süd məhsulları, uşaq qidaları və s. Bura orta riskli olan məhsullar daxildir və aşağı riskli məhsullar daxildir. Qida Təhlükəsizliyi Agentliyi də öz fəaliyyətini həmin risk əsasına görə qurmaqdadır. İstər ölkədəki ilkin istehsal, qablaşdırma, saxlanma, daşınma, satış, ictimai yaşa sahələrində həyata keçirilən dövlət nəzarəti zamanı risk əsasına əsaslanırıq. Eyni zamanda ölkədə ixal-ixrac prosesinin həyata keçirən zamanda bu fəaliyyət ancaq risk əsaslıdır. Bir məsələni mən istərdim diqqət mərkəzinə gətirəm. Bu, eyni zamanda sahibkarları maraqlandıran ən ciddi suallardan biridir. Hazırda agentlik tərəfindən demək, qida məhsulları sahəsində fəaliyyət göstərən sahibkarlıq subyektlərinin qeydiyyat prosesi gedir. Ümumiyyətlə, bu proses sahibkarın qeydiyyata alınması sahibkarlara nə vəd edir? Yəni, bu sahibkarlar üçün bunun üstünlükləri nədən ibarətdir? Təəssüflə qeyd eləmək lazımdır ki, bu sahədə ticarət sahəsində, daşınma sahəsində və ictimai iaşa sahəsində fəaliyyət göstərən sahibkarlıq strukturları çox pasiv fəaliyyət göstərirlər və qəribəsi də ondan ibarətdir ki, bu 3 aylıq fəaliyyətimiz onu göstərir ki, daha yaxşı vəziyyət bizim istehsal sahələrimizdədir. Onlar daha yaxşı, daha çox cəhd göstərirlər bu sahədə. Əksinə, daha xoşa gəlməyən vəziyyət bizim ticarət və ictimai yaşa məhsələrimizdədir. Həmin məhsələr isə öz məhsələrini sağlamlaşdırmaq üçün və qida təhlükəsizliyi qeydiyyatına düşmək üçün cəhdlər göstərmirlər. Bu 3 ayın ərzində qida təhlükəsizliyi qeydiyyatına düşən məhsələlərin arasında ən azlıq təşkil edən məhsələlər adı çəkilən ticarət və ictimai yaşa məhsələlər. Qida təhlükəsizliyi qeydiyyatına nə üçün düşmək lazımdır? Qida təhlükəsizliyi qeydiyyatına düşmək beynəlxalq bir standartdır. Çünki ölkənin ərazisində qida təhlükəsizliyinin bərqərar olunması üçün qida zəncirinin bütün mərhələlərində iştirak edən subyektlər və həmin subyektlərə məxsus olan obyektlərin qida təhlükəsizliyinə görə qeydiyyata düşməyi
bilavasitə həmin sahibkarlıq strukturlarının özləri üçün fayda verir. Biz onlara xüsusi normativlər, xüsusi standartlar tətbiq edirik və təbii ki, onlar haqqında hər hansı bir inzibati başlanğıcda, inzibati tədbirin görülməsi nəzərdə tutulmur. Ancaq o qida müəssisələrində biz hər hansı bir inzibati tədbiri həyata keçiririk ki, artıq orada əhalinin sağlamlığı üçün doğrudan da çox ciddi bir təhlükə hiss edirik. Ona görə də qida təhlükəsizliyi qeydiyyatına düşmək həmin ilkin istehsal müəssisələri üçün dünya bazarına çıxmağa çox böyük bir zəmin yaradacaq. Eyni zamanda qida zəncirinin digər mərhələlərində iştirak edən sahibkarlıq strukturları da bu formatdan faydalanacaqlar ki, gələcəkdə öz müəssisələrini beynəlxalq standartlara uyğunlaşdıra bilsinlər. Bu sahədə 7 illik dövlət proqramı hazırlanır. 2019-2026-cı illəri əhatə eləyəcək bir dövlət proqramı yaxın vaxtlarda təsdiq üçün ölkə başçısına təqdim olunacaq və həmin dövlət proqramına əsasən də mərhələli şəkildə Azərbaycan ərazisində qida zəncirinin bütün mərhələlərində iştirak edən subyektlər və o subyektləri əhatə edən obyektlər üzərində qida təhlükəsizliyi nəzarətinin həyata keçirilməsi prinsipləri pillə-pillə həyata keçirilir. Bunu sahibkarlarımız üçün də biz bunu xatırlatsaq daha uyğun olar ki, hazırda proses gedir və bildiyiniz kimi ilin sonuna qədər sahibkarların qeydə düşmək imkanları var. İlin sonuna qədər qeydə düşmək sahibkarlarla bağlı hansı tədbirlərin görülməsi planlaşdırılır? Ümumiyyətlə, qanunverici uyğun şəkildə həmin sahibkarlara hansısa bir qarşı tədbirlər nəzərdə tutulubmu? Bizim hörmətli iş adamlarının barədə kütləvi informasiya vasitələrindən də məlumat vermişik ki, ilk öncə biz dəvət etmişdik ilkin istehsal və istehsal müəssisələrini. Nə üçün bu addımı atmışdıq? Çünki bizim həmin sahələrimiz həm də Azərbaycanın ixrac potensialının artırılmasına xidmət edən sahələrdir. Sonrakı mərhələlərdə ticarət, daşınma və ictimai yaşı məsələlərinə də bildirmişik ki, mütləq qeydiyyata düşməlidirlər və ilin sonuna qədər bu proses yekunlaşmalıdır və biz həmin strukturlara xəbərdarlıq eləyərək bildiririk ki, əgər hər hansı bir qida zəncirinin bir mərhələsində iştirak edən sahibkarlıq subyekti qida təhlükəsizliyi qeydiyyatına düşməkdən yayınmaq cəhdində bulunsa, onda onlara qarşı qanunda nəzərdə tutulmuş qaydada tədbirlər görüləcəkdir. Mənim üçün bu nəzarət mexanizmi çox maraqlıdır. Bu nəzarəti siz necə həyata keçirirsiniz? Bu sahədə digər dövlət orqanları ilə əməkdaşlıq necə qurulub və bir də çox maraqlı olardı, nümunə göstərərdiniz ki, o ekspertizaların nəticələrində nələr ortaya çıxıbdır? Dövlət qurumlarının hər biri bu sahədə bizim bir gənc, yeni yaranmış bir qurum kimi bizə bütün lazımı dəstəkləri verirlər. Laborator ekspertizalarla əlaqədar onu bildirmək istəyirəm ki, Qida Təhlükəsizliyi İnstitutu Publik Hüquqi Şəxsi nəzdində bizim Milli İstinad Laboratoriyamız var və qürur hissi ilə qeyd eləmək istəyirəm ki, bizim həmin institutun nəzdində artıq beynəlxalq akreditasiyadan keçmiş laboratoriyalarımız var ki, onların verdiyi rəylər dünyanın ən aparıcı təşkilatları tərəfindən qəbul olunur və təsadüfi deyil ki, artıq bir sıra məşhur şirkətlər, məsələn, Ferraro şirkəti var ki, bu sizin bildiyiniz Rafaella, Kinder, TikTok, Nutella kimi məşhur qida məhsullarının istehsal eləyən böyük qida istehsalçısı və satışı nəhəngidir desək yanılmarıq. Çünki dövriyyəsi, illik dövriyyəsi 8 milyardın üzərində olan dünyanın 50-dən yuxarı ölkəsində istehsal fəaliyyətini həyata keçirən, 150-dən çox ölkəsində satışı həyata keçirən qüdrətli bir şirkətdir. Həmin şirkətin Azərbaycana yaxın olan dövlətlərdə də plantasiyaları var ki, həmin plantasiyalarda əldə etdikləri fındıqdan
öz qənnadi məhsullarının istehsalı üçün istifadə edirlər və bu Azərbaycan üçün və bir qurum olaraq bizim üçün çox sevindirici bir faktor. Keçən həftə həmən adı çəkilən şirkətin rəhbərliyi bizə rəsmi məktubla müraciət eləyərək bildirmişdir ki, həmin qurum Azərbaycana beynəlxalq ekspertlər göndərmişdi və həmin beynəlxalq ekspertlərdən ibarət işçi heyət bizim institutun nəzdində fəaliyyət göstərən laboratoriyalarda monitorinqlər həyata keçirmişdilər. Həm o laboratoriyaların standartlara uyğunluğu, həm orada fəaliyyət göstərən işçilərin bilik səviyyəsi beynəlxalq standartlara uyğun olduğu üçün onlar bizə rəsmi olaraq müraciət edib bildiriblər ki, bölgədə, bu sahədə ən yaxşı ekspertizanı həyata keçirə biləcək komanda və laboratoriya Azərbaycanda olduğu üçün onlar bizdən rəcə eləyiblər ki, bu yaxın bölgələrdəki onların plantasiyalarında istehsal etdikləri fındıq məhsullarını dünya bazarına ixrac etmək üçün biz onları ekspertiz eləyib, onun tərkibində aflatoksinin və digər zərərli maddələrin olub-olmamağı haqqında rəy verir. Anonimlik laboratoriyalarda bəli, öz əksini tapır. Ekspertiza həyata keçirən şəxslər böyük əksəriyyət hallarda ekspertiza elədikləri məhsulun hansı şirkətə məxsus olduğunu və bəzi hallarda hətta ithal və yaxud yerli istehsal olub-olmadıqları barəsində belə məlumatları olmur. Onlar sadəcə kodlaşdırılmış xüsusi barkodlarla olan məhsulları alırlar, onları ekspertiz edirlər, cavabları isə təyin olunmuş kodlara verirlər. Kənd Təsərrüfat Nazirliyi tərəfindən də bizə kodlaşdırılaraq verilmiş məhsullar var idi, bal nümunələri var idi. Bal nümunələri təqribən hardasa bir 4000-ə yaxın bal nümunəsi ekspertizaya cəlb olunmuşdu. Təəssüf hissi ilə qeyd eləmək lazımdır ki, təqribən 20%-ə qədəri həmin məhsulun insan qidası üçün yararsız məhsul kimi. Bəli, 30 ton bal məhsulu. Codex Alimentarius deyilən bir beynəlxalq qurum var və həmin qurumdan da balın keyfiyyətini və təhlükəsizlik göstəricisini göstərən ferment təyin olunub. Bu, arının ağzında balı istehsal eləyən vaxtı yaranan və bala qatılan bir fermentdir. Diastaza deyilən bir fermentdir. Diastaza fermenti balın tərkibində iki halda olmaya bilir. Birincisi halda o halda olmur ki, o balda arı iştirak eləmir. Yəni, o bal saxta yolla müxtəlif konservantların və müxtəlif təhlükəli ingredientlər əlavə olunaraq ona sadəcə bal şəkili verilərək satışa cəhd olunan məhsullardır. O halda bu prosesdə bal iştirak etmir. İkinci halda isə keyfiyyətsiz və yaxud köhnəlmiş, el arasında xarlamış deyilən balın termiki emalıla cəlb olunur. Dövlət qurumu olaraq bizim də borcumuz ondan ibarətdir ki, həmin məhsulların bazarlara və bizim süfrələrimizə yol tapmağının qarşısını alaq və alacaq da inşallah. İctimaiyyət arasında ümumiyyətlə bəzən müəyyən məhsulların zərərli olmasına bağlı fikir formalaşdıranlar da var. Məsələn, deyək ki, bu sırada başlayır geni dəyişdirilmiş məhsullar, broiler toyuqları, damba şəraitində böyüdülmüş balıqlardır. Eynilə də müxtəlif bugün məhsulların tərkibində qatılan palma yağından hazırlanmış bəzən yağların olduğunu söyləyənlər var. Buna münasibətinizi bilmək istəyirəm. İnsanın orqanizmi çox mürəkkəb bir fizioloji quruluşa malikdir və onun formalaşması üçün həm heyvan mənşəli məhsulların, həm də bitki mənşəli məhsulların rolu danılmazdır. Ona görə də insanın qida rasionunda, onun əzələ kütləsinin formalaşmasında, onun sağlamlığının bərqərar olunmasında və ən əsas da onun daşıyıcı olaraq gələcək nəsillərə hər hansı bir xəstəliyin ötürülməməsi üçün insan qida rasionunda heyvan və bitki mənşəli məhsullar mütləq iştirak etməlidir. Bu sahədə xüsusi riski təşkil edən məhsullar heyvan
mənşəli məhsullardır. Və heyvan mənşəli məhsullara biz nə üçün fəaliyyətə başladığımız dövrdən standartlara cavab verməyən yerlərdə təsadüfi şəxslər tərəfindən iri və xırda buynuzlu heyvanların kəsiminin qarşısının alınması üçün hər cür cəhdlər göstərir. Bu tək bir sanitar gigiyenik rejim kimi başa düşülməməlidir. Bu tək elə qiymətləndirilməməlidir ki, bu antisanitar şərait olduğuna görə biz bu işə həyata keçirik. Bu əsla belə deyil. Hər bir millətin özünün biotəhlükəsizliyi üçün həmin ərazidə hal-hazırda, yəni bizim sərhədlərimiz daxilində biotəhlükəsizliyimizi təmin eləmək üçün heyvan mənşəli məhsullar üzərində dövlət nəzarəti xüsusi gücləndirilməlidir. Bu istər ölkəyə ithal olunan heyvan mənşəli məhsullardır, bu ət məhsulları, süd məhsulları ola bilər. Eyni zamanda ölkə ərazisində təsərrüfatlarda yetişdirilən və əhaliyə kəsilib satılan heyvan mənşəli məhsullar. Bu məsələ o qədər vacib və ciddi bir məsələdir ki, əhalinin sağlamlığına böyük bir iz buraxa biləcək və uzun müddətli iz buraxa biləcək genetik əhəmiyyət kəsb eləyən bir məsələdir. Təəssüf hissilə qeyd eləmək istəyirəm ki, bəzi işbazlar hətta ölmüş heyvanların, xəstə heyvanların ətini əhaliyə satmaq cəhdi göstərirdilər. Hüquq mühafizə orqanları ilə Qida Təhlükəsizliyi Agentliyinin birgə səyi nəticəsində böyük miqdarda belə bir ətin ticarət şəbəkələrinə satışa yol olmasının qarşısı alındı və həmin şəxslər haqqında hal-hazırda hüquq mühafizə orqanları lazımi tədbirlər görürlər. Siz daha yaxşı izah edə bilərsiniz. Bəzi qidaları tərkibində o lazımi ingrediyentlər olmayanda bu genetik təsirləri də göstərir. Mən bir problemi qabartmaq istəyirəm. Hər halda hər birimiz müşahidə edirik. Az yaşlıların bəstə boy olması, bax, birincilərdir, birinci siniflərdir, ikinci siniflər, bu bəstə boyluq da bir problem olaraq qabardılır. Bax, bunun üçün hansı bu qlobal bir problem olaraq hansı tədbirlər görməyə bu tövsiyə elərdiniz? İstehsal olunan və ithal olunan məhsulların insanın fiziologiyasına təsiri mütləq bir dövlət orqanı tərəfindən, bizim tərəfimizdən öyrənilməlidir və Qida Təhlükəsizliyi İnstitutunun nəzdində bizim analitik ekspertiza mərkəzimiz və elmi tədqiqat departamentimiz yaradılıb və əmin olmağınızı istəyirəm ki, bu 7 illik dövlət proqramı dövründə həmən elmi tədqiqat işləri də və həmən ekspertizalarda beynəlxalq standartlar səviyyəsinə gətirilib çıxarılacaq ki, biz də müasir, çağdaş dünya eliminin bu sahədə olan bütün nailiyyətlərini tətbiq eləyə bilək. Qida təhlükəsizliyinin təmin olunmasına beynəlxalq təşkilatlar və digər ölkələrlə əməkdaşlıq məsələsi toxunacaq. Bu sahədə birgə əməkdaşlıq elədiyimiz beynəlxalq qurumlar var. Artıq fəaliyyətə başladığımız 9 ay ərzində təqribən bizim 100-ə yaxın əməkdaşımız xarici ölkələrdə xüsusi təlimlərə cəlb olunub, xüsusi standartların öyrənilməsi işində cəlb olunub. Eyni zamanda həmin beynəlxalq qurumların xətti ilə bizim Qida Təhlükəsizliyi İnstitutun nəzdində təlim proqramları həyata keçirilib və düşünürəm ki, yalnız və yalnız bu beynəlxalq təcrübənin mübadiləsi və beynəlxalq standartların bu sahədə tətbiqi Azərbaycanda qida təhlükəsizliyinin bərqərar olunmasına zəmin yaradacaq. Ümumiyyətlə, bildiyimiz kimi agentlik nəzarət tədbirləri yanaşı eyni zamanda cari ilin may ayından başlayaraq monitorinq həyata keçirilir və paralel olaraq sahibkarlarla metodiki işlər aparılır. Onlara müəyyən tövsiyələr verilir. Hətta onların öz fəaliyyətlərini qeyd etdiyiniz kimi beynəlxalq standartla uyğunlaşdırılması ilə bağlı tövsiyələr köməklə göstərilir. Sizcə bu köməkliklər yaxın gələcəkdə həmin sahibkarların qida məhsullarının xarici bazara çıxması üçün hansı form şərait yaradacaq? Eyni zamanda bu Made in Azərbaycan brendinin
daha da genişləndirilməsi və beynəlxalq səviyyədə ad qazanması üçün hansı belə deyək də kömək göstərəcək? Suala görə təşəkkür edirəm. Birinci onu qeyd eləmək istəyirəm ki, bizim Qida Təhlükəsizliyi İnstitutu bildiyiniz kimi milli istinad rolu ilə yanaşı, eyni zamanda keyfiyyətə nəzarət, risklərin qiymətləndirilməsi, biomühəndislik sahəsində, analitik ekspertiza sahəsində işlərlə yanaşı, bizim institutun nəzdində təlim və inkişaf sahəsində fəaliyyət göstərən departamentlər və qida təhlükəsizliyi sahəsində normativ sənədlərin və standartların hazırlanması ilə əlaqədar da bizim müvafiq departamentlərimiz var. Əlavə olaraq bir məsələni qeyd eləmək istəyirəm ki, bizim institutun nəzdində sahibkarlarla iş şöbəsi fəaliyyət göstərir və o şöbə bilavasitə bizim dəyərli iş adamları üçün fəaliyyət növlərinə istədikləri yardımı göstərməyə xidmət edəcək ki, əgər bizim iş adamları, istehsalçılarımız istehsal etdikləri məhsulları xarici ölkələrə ixrac eləmək istəyirlərsə, o sahədə beynəlxalq tələblərinin həyata keçirilməsində yardımcı olsun. Ümumiyyətlə, bir məsələni qeyd eləmək istəyirəm ki, bildiyiniz kimi biz əvvəlki müsahibələrimizdə də bunu bildirmişdik ki, Azərbaycanda gigiyenik sertifikatlaşma qida məhsulları üzərində məsələsi artıq ləğv olunubdur. Öncə məhsulun çeşidinə görə sertifikatlaşma həyata keçirilirdi, indi isə istehsal müəssisəsi qeydiyyata düşür və sadəcə ixrac etdikləri məhsullara təhlükəsizlik sertifikatları alırlar, qida təhlükəsizlik sertifikatları alırlar. Bu isə idxalçı dövlətlərin tələbinə uyğun həyata keçirilir. İdxalçı dövlətlər idxal şərtlərinə uyğun olaraq öz ölkələrinin sərhədlərini keçəcək məhsuldan məhsul üzərində deyək ki, baytarlıq, fitosanitar, sağlamlıq sertifikatı və yaxud qida təhlükəsizliyi sertifikatı istəyə bilərlər. Bəzi müsəlman dövlətləri halallıq sertifikatları da istəyə bilərlər və idxalçı dövlətin tələbinə uyğun olaraq həmin beynəlxalq standartlara cavab verən sertifikatlarla təmin olunması üçün bizim sahibkarlıq strukturlarına istədikləri dəstəyi verməyə hazırıq. Xüsusilə mən istehsalçılarımızı göstərmək istəyirəm ki, bizim təsərrüfat subyektlərimiz, bitkiçilik təsərrüfatlarında fəaliyyət göstərən subyektlərimiz və istehsal müəssisələrimiz Qida Təhlükəsizliyi İnstitutu ilə çox sıx əməkdaşlıq edirlər və bilavasitə bu əməkdaşlığın nəticəsidir ki, artıq son 3 ay ərzində Azərbaycandan ixrac olunan fındıq məhsullarından heç bir məhsul geriyə qayıtmayıb. Bu isə ondan xəbər verir ki, həmin məhsulun göstəriciləri bilavasitə beynəlxalq standartlara uyğundur. Biz maarifləndirmə işləri apardıq, xüsusi təlimatlar, bildirişlər, bültenlər hazırladıq, həmin sahədə fəaliyyət göstərən iş adamlarla görüşlər elədi. Bu sahədə fəaliyyət göstərən assosiasiyalar bizə yardımcı oldular. Eyni zamanda kütlə informasiya vasitələri bu informasiyanın yayılmasında və sahibkarlarla təlim işlərinin aparılmasında yardımcı oldular. Beynəlxalq qurumlar, beynəlxalq səviyyəli şirkətlər öz ekspertlərini göndərdilər. Burada bir işçi qrup yaradıldı. Dəfələrlə həmin fındıq məhsulları ekspertizaya cəlb olundu və nəticədə bizim fındıqda baş verə biləcək həmin o zəhərli komponentin nə cür aradan qaldırıla biləcəyini müəyyənləşdirdik və çox belə deyək də sevindirici haldır ki, son 3 ayın ərzində Azərbaycan ixrac elədiyi heç bir fındıq məhsulu hələ ki geriyə qayıtmayıb və inşallah ki, gələcəkdə bu sahədə olan elmi praktik işləri, tədqiqat işlərini daha da zənginləşdirmək lazımdır ki, nəinki bizim bir məhsulumuzun ixrac potensialı getdikcə artsın, Azərbaycanın istehsal elədiyi bütün məhsullar həmin sizin söylədiyiniz Made in Azərbaycan brendi dünyada özünün layiqli yerini tuta bilsin.
agentlik sahibkarlara çox böyük dəstək verir. Həm görüşlərdə də siz bunu bildirirsiniz, onların ixrazı üçün də. Sahibkarın incidilməsi faktlarının olmaması üçün daxili nəzarət mexanizmini necə qurmuşsunuz? Yəni, buna şəxsən özünüz necə nəzarət edirsiniz? Bəli, çox gözəl sualdır. Mən onu bildirmək istəyirəm ki, ölkə rəhbərinin bilavasitə mövqeyi ondan ibarətdir ki, sahibkarlıq strukturlarına yalnız yardım və dəstəkdən söhbət gedir. Biz bayaq da bu məsələni qeyd eləyəndə, öncə müsahibəmizin önündə bu məsələni də qeyd eləyəndə, bizim bəzi sahibkarlarımız var ki, hətta bilmədən nəticədə təhlükəli qida da istehsal eləyə bilirlər. Yəni ki, bu insanların niyyətində bir pislik yoxdur. Deyək ki, həmən anda texnoloji ardıcıllıq prosesində nə isə bir məsələ pozulur. Və yaxud deyək ki, insan faktoru olur orada, deyək ki, bir əməkdaşın həyata keçirdiyi bir yanlış nəticəsində ortalığa insan sağlamlığına mənfi təsir göstərə biləcək bir təhlükəli qida ortalığa çıxır. Biz bu dövrün ərzində çoxlu sayda belə qidalar aşkarlamışıq və siz də bilirsiniz ki, yəni biz onları ictimaiyyətə bəyan etməmişik. Bildirmişik ki, deyək ki, hansısa məhsulları biz kənarlaşdırmışıq, amma hansı şirkətin istehsal elədiyi məhsullar olduğunu həmən şirkətin sadəcə bir fakta görə imicinin pozulmaması üçün həmən iş adamının illər uzunu qoyduğu o zəhmətin bizim verdiyimiz bir bəyanatla mənfi təsir göstərməməsi üçün biz o yolu tutmuşuq ki, əsl sahibkarların və dediyimiz təsadüf üzündən məhsullarında bu və ya başqa formada təhlükəli faktorun ortalığa gəldiyi hallarda biz sahibkara dəstək və yardım göstəririk. Niyyətində problem olan insanlara qarşı isə dövlət nəzarət orqanı kimi biz lazımı tədbirlərimizi həyata keçirdirik. Yəni, insan ölmüş heyvanı əgər kəsib gətirib əhaliyə satdırmağa cəhd edirsə, bu adam bilir ki, təhlükəli qidanı əhaliyə satmaq istəyir. İnsan əgər zəhərli komponentlərdən, ingredientlərdən, xüsusi belə deyək də, əl kimyaçılıq eləyərək bal formasına hansısa bir həlməşik maddəni salıb gətirib insanlara satmaq istəyirsə, bu cinayətkardır. Bunun sahibkarlığa heç bir dəxli yoxdur və o insanlara qarşı hüquq mühafizə orqanları ilə bir yerdə lazımı tədbirlər həyata keçirilir. Amma bütün nəzarət sistemində olduğu kimi, bu nəzarət sistemində də neqativ hallara yol verməmək üçün bizim daxili nəzarət şöbəmiz istər agentlikdə, istər agentliyin tabeliyində Cənab Prezidentin fərmanı ilə yaradılmış Qida Təhlükəsizliyi İnstitutunda biz bunu həyata keçirdik. Mən dəyərli media nümayəndələrimiz adından müsahibə zamanı bütün suallara geniş və ətraflı cavab verdiniz. Təşəkkür edirik sizə. Hörmətli televiziya tamaşaçıları, bugün ictimai televiziyada efirə gedən media ilə üz-üzə proqramında biz ictimaiyyəti maraqlandıran bir sıra suallara cavab axtardıq. Ümumiyyətlə, bu qənaətə gəlmək olar ki, qida təhlükəsizliyi təmin olunmasında hər bir vətəndaş iştirak etməlidir və prosesə öz töhfəsini verməlidir. Unutmayaq ki, sağlam gələcək yalnız təhlükəsiz qida ilə mümkündür. Sağ olun, salamat qalın.